Ötən əsrin 70-ci illərinin əvvəlindən başlayaraq Ulu öndər Heydər Əliyevin rəhbərliyi ilə ölkəmizdə elektroenergetika sahəsi sürətli inkişaf edib. Məhz həmin illərdə ümummilli liderin təşəbbüsü və birbaşa rəhbərliyi ilə Cənubi Qafqazda ən böyük istilik elektrik stansiyası olan Azərbaycan İstilik Elektrik Stansiyası inşa edilib. Bakı şəhəri və Abşeron yarımadasının sürətlə artan tələbatını qarşılamaq üçün bu stansiyada istehsal olunan elektrik enerjisinin Abşeron yarımadasına ötürülməsi məqsədi ilə ölkənin ən böyük yarım stansiyası olan 500-300-220 kilovoltluq Abşeron yarımstansiyasının tikilməsinə başlanılıb. Abşeron yarımstansiyasında 40 ilə yaxın müddətdə istismarda olan avadanlıqlar köhnəldiyindən, yeni texnologiyalara cavab vermədiyindən və bütün bunlarla yanaşı tələbat dəfələrlə artdığından istismarda ciddi problemlər yaranırdı. Məs buna görə prezident İlham Əliyevin tapşırığına uyğun olaraq ölkənin ən böyük yarımstansiyası olan Abşeron yarımstansiyası əsaslı şəkildə yenidən qurulub. Azerenerji Açık Səhmdar Cəmiyyətinin prezidenti Babar Əzəyov dövlətimizin başçısına məlumat verdi ki, bu yarımstansiya bütövlükdə Bakı və Abşeron yarımadasının əksər hissəsini elektrik enerjisi ilə təchiz edir. Prezident İlham Əliyevin rəhbərliyi ilə Azərbaycanda həyata keçirilən siyasət nəticəsində sosial məsələlərin həlli, o cümlədən əhalinin fasiləsiz və keyfiyyətli elektrik enerjisi ilə təminatı baxımından olduqca mühüm layihələr həyata keçirilib. Bu layihələrin hazırda dünyada davam edən pandemiyə və iqtisadi maliyyə çətinlikləri fonunda da uğurla icra olunması Azərbaycan dövlətinin qüdrətini nümayiş etdirməklə yanaşı, ölkəmizdə sosial infrastrukturun daha da müasərləşdirilməsi üçün atılan addımların ardıcıllığını göstərir. Abşeron yarımstansiyasının müasir səviyyədə yenidən qurulması da Azərbaycanın enerji sisteminin maddi-texniki bazasını daha da möhkəmləndirilməsi baxımından böyük rol oynayır. Yenidən qurma işləri çərçivəsində köhnə idarəetmə binası əsaslı təmir edilib. Məs burada ilk dəfə 22 nömrədən ibarət mühəndis yataxana körpüsü inşa olunub. İşçilərin istirahəti, idmanla məşğul olması, asudə vaxtlarını səmərəli keçirməsi üçün hər tərəfli şərait yaradılıb. Yarımstansiyanın strateji əhəmiyyəti nəzərə alınaraq onun səmərəli etibarlı iş rejiminin dayanıqlılığının artırılması, istismar xərclərinin azaldılması, işçi heyəti üçün təhlükəsiz və rahat iş şəraitinin yaradılmasına tam nail olunub. Yenidən qurma işləri zamanı yarımstansiyanın 500 və 330 kilovoltluq açıq paylayıcı qurğularında avadanlıqlar yenilənib, ərazi genişləndirilib. Yeni 220 kilovoltluq açıq paylayıcı qurğu inşa edilib. Həmçinin idarəetmə mərkəzi tikilib və müasir qurğularla təchiz olunub. İdarəetmənin təkmilləşdirilməsi yarımstansiyanın içində real zaman rejimində nəzarət olunub və göstəricilərin Azerejenernin SCADA sisteminə ötürülməsi məqsədi ilə yerli MicroSCADA dispatcher idarəetmə sistemi qurulub və enerji sisteminin mərkəzi SCADA sisteminə inteqrasiya olunub. Beləliklə, yarımstansiyanın idarə olunması tam rəqəmsallaşdırılıb. Eyni zamanda dispatcher idarəetmə otağında mərkəzi SCADA sistemi tam həcmdə təkrar ehtiyat variantda quraşdırılıb. Yarımstansiya Azərbaycanın 4 ən böyük istilik elektrik yarımstansiyası, Azərbaycan istilik elektrik stansiyası, Sumqayıt, Şimal və Cənub elektrik stansiyaları, həmçinin Mingəçevir suelektrik stansiyası, Səngəçal, Qobu elektrik stansiyaları, Xaçmaz modul tipli elektrik stansiyası ilə əlaqələndirilib. Beləliklə bu yarımstansiya bu qədər böyük generasiya mənbələri ilə əlaqələndirilən yeganə qovşaq yarımstansiyadır. Yarımstansiyanın əsaslı şəkildə yenidən qurulması ilə onun yük ötürmə qabiliyyətinin artırılmasına, elektrik təchizatının etibarlığının və dayanıqlığının yüksəldilməsinə, itkilərin azaldılmasına, müasir standartlara cavab verən innovativ həllərin tətbiqinə nail olunub. Qarşıda duran layihələrdən biri də Rusiya ilə mövcud Yaşıma Dərbənd xəttinə paralel olaraq yeni 330 kilovoltluq Dərbənd-Abşeron xəttinin tikintisidir. Bununla əlaqədar yarım stansiyada genişləndirmə işləri aparılıb.